İranın SH-85 tipli raketleri İsrailə qarşı işə salınıb. Bu barədə Əl-Cəzirə məlumat yayıb. Bildirilib ki, Həmasın hərbi qanadı olan İzzəddin Əl-Qəssam briqadaları Tel-Əvivi hədəf alan hücumlarda ilk dəfə SH-85 tipli İran raketlərindən istifadə edib. Əl-Cəzirə müxbiri Qəzza zolağından atılan 200-ə yaxın raketin Tel-Əvivi və ətraf əraziləri hədəf aldığını açıqlayıb. SH-85 tipli raketlərə aid olduğu iddia edilən fotolar sosial mediada paylaşılıb. Reuters və Associated Press də Tel-Əvivi hədəf alan raketlərin fotolarını yayımlayıb.